Vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xoş gördük sizləri Məşdağa Məmmədiyarov dairəsində 1 sot və 1 sotdan artıq torpaq sahəsinin üzərində bax belə bir həyət evimiz çıxıb satışa. 3 otaqlı və sanceli var. Bütün marşrutlara və belə deyək, xəyal bazarına yaxın. İnşallah həyətin təqdimatını edək və sonra evinin təqdimatını sizlərə tam təqdim edəcək. Yerdən 6 daş kürsüdür ən azından. Torpağın çıxarışı var. Belə deyək, bu həyəti göstərir sizə, evin qabağını göstərim. Bu maşın rahat bir şəkildə daxil olur. Qiymət 48 min manatdır. Reallıq olarsa ev sahibi tərəfindən endirim olmayacaq. Və giriş hissəsini də göstərək sizlərə, fikir verin. Giriş hissəsini yuxarıdan da göstərəcəm sizlərə. Bir giriş hissəsi gördüyünüz kimi maşın tam rahat bir şəkildə daxil olur. Və keçək evin içərisini göstərim sizlərə. Bax belə bir zal gördüyünüz kimi böyük bir zalı var. Fikir verin. İstilik kombidir. Kombi. Belə bir böyük zalı var. Düzdür, sancel həyətlər nəzərdə tutulur. Ancaq içəri keçirtmək imkanı da var. Fikir verin. İki otaqlar da buradadır. Hər otaqlarda da istilik var. Və qeyd etdiyimiz kimi sanjelini göstərək. Sanjel də tam hazır vəziyyətdir. Və dəyərli izləyicilərimiz, qeyd etdiyimiz kimi Məşdağa Məmmədiyarov dairəsi və bütün marşrutlara yaxın 3 otaq, sənəd çıxarış, qiymət 48 min manat. Səhifəmizi izlədiyiniz üçün Məşdağa Əmlak Yönümüzün əməkdaşı və rəhbərlərimizə təşəkkürümüzü.